Ateizm ideologiyasının səbəb olduğu insanlıq faciələri. Çap edilməsi və yayımlanması olduqca asan olan, el maskası ilə kamuflaj edilmiş ateizm əsaslı ideologiya kitabları cəmiyyəti zəhərləyir. Bu ideologiyanın səbəb olduğu saysız dəhşətlərdən bir neçəsini sizlərlə paylaşırıq. Dünya üzrə ateizmin bayraqdarı və ən böyük ateist alimi hesab edilən Richard Dawkins 2006-cı ildə İngiltərədə Tanrı İllüziyası adlı kitabını çap etdi. Amerikada Jess Kilgore adlı 22 yaşlı tələbə özü müəlliminin tövsiyə etməsindən sonra bu kitabı oxumuş və evinin yaxınlığındakı meşədə intihar etmişdi. Richard Dawkins kitablarının insanlar üzərində meydana gətirdiyi dəhşətli təsiri öz dili ilə belə ifadə edir. İlk kitabımın oxucusu kitabı oxuduqdan sonra verdiyi soyuq mesajdan çox böhrana düşdüyünü və 3 gecə boyunca yata bilmədiyini etiraf etdi. Bəziləri də mənə səhərlər oyanmağa necə dözə bildiyimi soruşur. Uzaq bir ölkədən bir müəllim isə mənə giley dolu məktub göndərdi. Məktubunda eyni kitabı oxuyan bir şagirdinin ona göz yaşları içində gəldiyini və həyatın boş və məqsədsiz olduğu düşüncəsinin mənfi istiqamətdə təsir etdiyini yazırdı. Müəllim digərlərinin də eyni heçlik pessimizmindən təsirlənməmələri üçün şagirdinə kitabı başqalarına göstərməməsini tövsiyə edib. 6 noyabr 2019-cu il tarixində İstanbulun Fatih məhəlləsində intihar hadisəsi baş verdi. Qapısında diqqət, siyanid var yazısı olan evlərində cansız bədənləri tapılan iki bacı və iki qardaşın ekspertizada siyanid içərək intihar etdikləri ortaya çıxdı. İntihar edənlərin evindəki kitab rəfində ateizmi təbliğ edən kitablar yer alırdı. Bunlardan ən diqqət çəkəni, yenə təkamül nağılının ən qızğın müdafiəçilərindən olan Richard Dawkinsin Tanrı İllüziyası kitabı idi. 2008-ci ildə Türkiyədə bu kitaba xalqı kin və düşmənçiliyə təhrik etməsinə görə dava açılmışdı. Yenə qatı darvinist olmuş, 17 uşağı vəhşicə öldürüb, bəzilərinin də cəsədlərini yemiş Amerikalı seriyalı qatil ateist Jeffrey Dahmer bir müsahibəsində etdiklərinin səbəbini bu sözlərlə açıqlayıb. Əgər bir insan özünə qarşı məsul olduğu bir yaradıcının var olduğunu düşünmürsə, o halda niyə uyğun sərhədlərdə tutacaq şəkildə davranışlarınızı izah etməyə çalışasınız? Mən də məhz belə düşünürdüm. Həmişə təkamül nəzəriyyəsinin, yəni bizlərin, təsadüfən ancaq bir bataqlıqdan gəldiyimiz tezisinin həqiqət olduğuna inanmışam. Öldüyümüz zaman hər şey bitir. Artıq heç nə yoxdur. 130-dan çox gəncin intiharına səbəb olmuş Mavi Balina oyununun proqramçısı Philip Budeikin də darvinist olduğunu və bunu təbii seleksiya gərəyi etdiyini açıqlaması hər kəs heyranlıq oyandırmışdı. Philip Budeik etdiklərinin səbəbini belə açıqlamışdı. Mən cəmiyyəti təmizləyirdim. O insanlardan hansılar ki, heç bir fayda vermir. Bir insanlar var, bir də bioloji tullantılar. Normal insanları bioloji tullantılardan ayırmaq lazım idi. 20 aprel 1999-cu ildə Amerika Birləşmiş Ştatlarının Colorado əyalətində yaşayan iki ateist gənc olan Eric Harris və Dylan Klebold oxuduqları Columbia Liseyinə silahlı hücum etmiş və 13 insanı qətl etdikdən sonra intihar etmişdilər. Qırğında 13 yaşlı qızı Rachel Scott-u xilas etmək istəyən, ancaq buna nail ola bilməyən Daryl Scott məhkəmədə gördüklərini belə izah edirdi. Qırğının arxa planına baxılması çox təəccüblüdür. Qatil Harris şagirdlərə atəş açarkən üzərində təbii seleksiya yazılı köynək geyinmişdi. Zəifləri öldürərək təbii seleksiyaya kömək etməyi planladıqlarını etiraf etdikləri video materiallar ortaya çıxdı. Özlərini təbii seleksiyanın nəticəsi olaraq sinif yoldaşlarından üstün görürdülər. 2007-ci ildə Pensilvaniyada məktəb qırğınına hazırlanarkən həbs edilən tələbənin də Natural Selections Army, təbii seleksiya ordusu adlı internet saytını tez-tez ziyarət etdiyi ortaya çıxdı və bu pozğun yanaşmanın hücumlarda əhəmiyyətli faktor olduğu qəbul edildi. Həmin saytı tez-tez ziyarət edən 18 yaşındakı Finlandiyalı ateist şagird Pekka Erik Auvinen də 7 noyabr 2007-ci ildə Tulsula şəhərindəki Jokeli Liseyinə silahlı hücum etmiş, 6 şagird və 2 məktəb işçisini öldürdükdən sonra intihar etmişdi. Daha sonra kütləvi informasiya vasitələrində Auvinenin törətdiyi hadisənin altında yatan səbəbin Darwinin təbii seleksiya nəzəriyyəsi olduğu və Auvinenin intihardan əvvəl Darwinin nəzəriyyəsindən inham alaraq qırğını reallaşdırdığını etiraf etdiyi gündəmə gəldi. Üstəlik Pekka Erik qırğından əvvəl internetdə özünü müdafiə hazırlamışdı. Üzərində insanlıq əhəmiyyətli deyil yazılı köynəyi ilə çıxış etdiyi müdafiəsində özünü ictimai darvinist hesab etmiş və təbiətin mərhəmətsizliyini təqlid edərək təbii seçici olaraq öz payına düşən edəcəyinə qərar vermişdi. Müdafiəsinin sonunu bu sözlərlə bitirir. Güclü olanlar həyatda qalarkən, zəif olanlar ölməlidirlər. Bu, güclü olanın həyatda qalmasıdır, təbii seleksiyadır.
heyvanlar davamlı olaraq ölürlər. Bir iti, başqa bir it öldüyü üçün ağlayarkən görməzsiniz. İnsanlar da ölürlər. Reaksiya eyni şəkildə olmalıdır. Bu, yalnız təbii bir şeydən ibarətdir. Böyük və ya əhəmiyyətli bir şey deyil. Tanımadığınız biri üçün ağlamayın. Bu, kədərli vəziyyət deyil. Mənim fərdi düşüncəm budur. İnsan irqinin soyqırımı reallaşdırılmalıdır. Sonda verəcəyimiz nümunə, 22 yıl 2011-ci ildə Norveçli yaşanmış terror hücumlarının səbəbkarı olduğunu etiraf edən Norveçli ateist Anders Behring Breivik'dir. Oslo'dakı hökumət binasını etdiyi bombalı hücumda 8 nəfərin, Utoya adasındakı İşçi Partiyasının gənclik düşərgəsini etdiyi hücumda isə 69 nəfərin ölümünə səbəb olmuşdu. Breivik'in əsas əhəmiyyət verdiyi kitablar sıralamasında isə Charles Darwin'in Növlərin Mənşəyi adlı kitabdır və öz Avropa Müstəqillik Bildirişi adlı kitabının 1386-cı səhifəsində Qüsursuz Avropa sosial darwinizm qaydalarını ehtiva etməlidir deyə bildirir. Və eyni kitabın 1518-ci səhifəsində də özünü elmi dünya görüşünün və müasir biologiyanın çempionu olaraq gördüyünü ifadə etmişdir. Gördüyünüz kimi elm adı ilə pərdələnmiş ateizm və onun təməli hesab edilən təkamül nəzəriyyəsi insanları degenerasiya sürükləyən qanlı ideologiyalardır. İslam dininin müqəddəs kitabı olan Qurani Kərimə görə bir insan öldürmək bütün insanları öldürmək qədər böyük günahdır. Qurani Kərimdə sülh, mərhəmət, zəifləri qoruma, yardımlaşma, fədakarlıq və s. tərənnüm olunarkən insanı bir heyvan növü olaraq görən ateizm zəifə zərək həyatda qalmağı, məhv etməyi, mərhəmətsizliyi əmr edir. Necə ki, əvvəllər dindar olmuş, ancaq daha sonra təkamül nəzəriyyəsindən təsirlənərək milyonlarla günahsız insanın ölümünə səbəb olmuş, 20-ci əsrin qanlı diktatorlarının hamısı qatı darvinist olmuşdur. Azərbaycan da daxil bütün dünyada elm adı ilə biologiya kitablarında öyrədilən təkamül nəzəriyyəsi gəncləri din əxlaqından uzaqlaşdıraraq vəhşiləşdirir. Yəni dövlət özəliyi ilə özü də bilmədən terrorist yetişdirir. Müasir və müstəqil dövlətimizin təhsil siyasətini təyin edənlər darvinist təhsilin bu tərz nəticələr meydana gətirə biləcəyini bilməli, bu məsuliyyət üzərlərində hiss etməlidirlər. Gənclərimizi əxlaqi degenerasiyaya sürükləyən təkamül nağılına qarşı dərhal tədbir görməlidirlər. Darvinizm dəstiklərdən çıxarılmalı, onun əvəzinə tək tərəfli təqinin edilmədiyi, həqiqi elmin izah edildiyi, real təcrübələrə əsaslanan faktlar tədris olunmalıdır. Qovulmuş şeytandan Allaha sığınıram. De, haqq gəldi, batil puç olub getdi. Həqiqətən də batil puçluğa məhkumdur.